Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Masazır qəsəbəsində 3 otaqlı, 90 kvadratlıq, tam təmirli şəkildə təhvil vermək şərti ilə belə bir həyət evini çəkib sizlərə təqdim edirəm. Baxın, belə bir xarici görünüşü var. Həyətinə avtomobil daxil ola bilmir, amma oturub durmaq üçün kifayət qədər boş sahəsi var, hündür zirzəmisi var, qazı, suyu, işığı, mərkəzi kanalizasiya sistemi hər birisi daimidir, var. Bura kombi xətləri çəkilib, qoşa kubiklə inşa olunub. Fundament kəmər yüksək səviyyədə. Bir daha qeyd edirəm, evdə son tamamlama işləri gedir. Yəni bu vəziyyətdə qalmasının səbəbi odur ki, kim istəsə alsa inşallah onun istəyinə uyğun deməli laminatı, aboyu, qapıları seçim olaraq seçilib işləri görülüb təhvil veriləcək. Burada belə bir 24 kvadrata yaxın qonaq otağı var. Panorama pəncərədir. Evin öz həyətinə baxır pəncərəsi. Sağ hissədə yerləşir mətbəx. Burada hamam sanitar qovşağı yerləşir. Bir daha qeyd edirəm, tam təmirli şəkildə təhvil veriləcək. Burada isə yerləşir bir yataq otağı. Burada da növbəti bir yataq otağı. Evin yaşayış sahəsi 90 kvadratdır dəyərli izləyicilərimiz. Sənəd kupçadır, torpağın kupçasıdır. Tam təmirli şəkildə evimizin ilkin satış qiyməti 60 min manatdır. Pul çatmayan şəxslərə daxili kredit şəklində də verə bilərik. Daha ətraflı 070 233 93 03 nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Xatırladım ki, satışda hər qiymətdə, hər kvadratda evlərimiz mövcuddur. Sifariş edə bilərsiniz. Hər hansı bir layihəniz varsa, bizim şirkət tərəfindən torpaq bizdən, tikinti, təmir, ustalar, hər bir şey bizdən olmaq şərti ilə tikilib təhvil verilə bilər. Hər birinizdən xahiş olunur, səhifəmizi bəyənin, izləmədə qalın. Yeni evlər satışa çıxdıqca məlumatınız olsun. Sağ olun, salamat qalın.